Hadrut qəsəbəsinin işğaldan azad edilməsi böyük əhəmiyyətə malik olan bir əməliyyat idi. Çünki Cəbrayıl rayonundan, Cəbrayıl şəhərindən sonra Hadrutun azad edilməsi hərbi əməliyyatlarımızın davam etdirilməsi üçün xüsusi əhəmiyyətə malik olan hadisə idi. Bunu Prezident İlham Əliyev Hadrut qəsəbəsində dövlət bayrağını qaldırdıqdan sonra çıxışı zamanı deyib. Ona da bildirməliyəm ki, Füzuli şəhəri Hadrutdan sonra azad edilmişdir, oktyabrın 17-sində. Ermənistan ordusu bizi məhz digər istiqamətdə gözləyirdi. Ancaq müharibə qaydalarına əməl edərək, strateji planlaşdırmanı düzgün icra edərək, biz Cəbrayıldan sonra Hadrutu, ondan sonra Füzulini işğaldan azad etdik. Onu da deməliyəm ki, artıq Hadrut bizim əlimizdə olan zaman Ermənistan rəhbərliyi, rəsmi şəxslər və eyni zamanda Ermənistanın dərmanına su tökən bəzi xarici jurnalistlər bəyan edirdilər ki, Hadrut ermənilərin əlində. Mən bugünə qədər başa düşə bilmirəm ki, Ermənistan rəhbərliyi nə üçün öz xalqını aldadırdı. Biz dəqiq bilirdik ki, Hadrut bizdədir. Biz bilirdik ki, artıq Ermənistan ordusu tamamilə burada məhv edilib və sağ qalan erməni hərbçiləri buradan qorxaqcasına qaçıb dağlarda gizlənmişdir. Hadrut tam bizdə idi. Ancaq bəzi xarici jurnalistlər bildirirlər ki, Hadrut elə bil ki, ermənilərin əlindədir. Ölkə başçısı vurğulayıb ki, Şuşa əməliyyatının uğurlu keçirilməsi üçün məhz Hadrutu azad etmək önəmli idi. Yenə də düşmənin bizi gözləmədiyi istiqamətdən Şuşaya yaxınlaşdıq və dağlardan, dərələrdən keçərək, sıldırım qayalardan keçərək, bu qayaları dırmaşaraq Şuşanı biz işğalçılardan azad etdik. Ona görə Hadrut əməliyyatı dünyanın hərbi elmində xüsusi yer tutacaq. Bütövlükdə 44 günlük şanlı müharibəmiz, bizim zəfərimiz bugün dünyanın aparıcı ali məktəblərində öyrənilir və artıq hərbi ekspertlər, mütəxəssislər, hətta bir çox ölkələrin siyasətçiləri bizim müharibədən bəhs edərək bildirirlər ki, bu 21-ci əsrin müharibəsidir.